Ümumiyyətlə, bu fotonun tam versiyası Azərbaycan müəllimlərinin ikinci qurultayında çəkilmiş fotodur. Nicat cəmiyyəti ilə bağlıdır həm də bu foto. Arxa fonda Nicat cəmiyyətinin bayrağı olan, bayrağın asıldığı bir fotodur. Bu fotonun tam versiyasını mən təxminən 2019-cu ilin oktyabr ayında, oktyabr-noyabr aylarında bu fotonu tapmışdım. Yenə də həmişəki kimi ölçü söhbəti problemi idi fotonun. Əslini, geniş ölçülü variantını tapa bilməmişdim. Çox kiçik ölçüdə tapmışdım bu fotonu. Amma yenə də ölçü məni dayandırmadı. Mən düşündüyüm gibi çox maraqlı fotodur və fotonu tapdığım anda başladım rəngləməyə. Fotoda çox böyük şəxsiyyətlər yer alıb. Əsas səbəb də rəngləməyimə, əsas səbəb də məhz bu oldu. Həmin bu fotonun təxminən elə bu günlərdə düşündüm ki, Rəsulzadənin olduğu hissəni kəsim və görüntü, foto kişi olduğu üçün həmin o hissə də dəhşətli dərəcədə keyfiyyətsiz və bulanlıq idi. Müxtəlif texnikalarla, əsas da süni intellektin köməyi ilə bu fotonu keyfiyyətli etməyə çalışdım. Dəhşətli dərəcədə çox bəyəndilər işimi və dəhşətli dərəcədə çox sürətli formada bu foto bir neçə saat ərzində yayıldı. Yəni, düzə əvvəldən gözləyirdim ki, insanlar bu fotonu sevəcək, amma Allah bu dərəcədə reaksiya gözləmirdim. Rəsulzadənin bu fotosunu paylaşdıqdan sonra Dilqə Məhməd mənə elə fotonun altında şərh bölməsində yazdı ki, bu fotonu və həmin fotonun tam versiyasını 1907-ci ildə çəkilmiş, həmin bu fotonun tam versiyasını logosuz variantda öz ölçüsündə istəyir. Jurnalın üz qabığında istifadə etmək üçün. Yəni, ilk dəfə təklif belə bir şey oldu. Yenə də mən altı əsasını çıxartmışdı üzə, Fərqlilər kitabında paylaşmışdı hətta. Amma o qədər də maraq oyatmamışdı. Onu həm mən rəyniyəndən biraz böyüdəndən sonra, biraz kiçik foto idi, biraz böyüdəndən sonra, rəyniyəndən sonra paylaşdım və sözün açıq effekti gözləmirdim. Sonra gördüm ki, necə yayıldısa, bütün səhifələr paylaşır, hamı paylaşır. Çünki onun biraz bilinməyən dövrə aid fotosuydu. Dilqəm deyir ki, 30-cu illərə aid bir fotodur bu. Harca 40 falan yaşlar olar yəqin ki. Cümhuriyyət dövrünə aid rənglədiyim ilk foto 1930-cu illərə, əgər səhv edəmirəmsə, 1930-cu illərə aid olan bir fotodur. Burada Cümhuriyyət dövründə rol olmuş şəxslər yer alır. Rəsulzadə də həmin fotoda var. Yəni, ilk rənglədiyim fotolardan foto budur, elə məhsub olmalıdır. İkinci rənglədiyim foto Rəsulzadənin cavanlıq illərində çəkilmiş portret oldu. Ümumiyyətlə, bu fotoları mən geniş ölçüdə tapa bilməmişdim. İnternetdən çox orta həcmdə, yəni detallarına qədər görə bilməyəcəyim ölçüdə idi bu fotolar. İlk rənglədiyim şəkil oldu deməli mənim Topçubaşov, bir neçə Azərbaycandan nümayəndə üzvü Parisdə, Parisə yollamışdılar. Bununla bağlı olmuşdu, Topçubaşov dayanıb. O fotolar əslində belə görünür ki, təsadüfi çəkilir, amma təsadüfi çəkilmiş fotolar deyil. Bir seriyadır o. Onlar sadəcə belə deyim, qurulmuş səhnələrdir ki, deyiblər burada, siz burada dayanın, siz burada dayanın, belə çəkiblər. Onlardan birini eləmişəm. Sonra Cumhuriyyət əsgərləri var, məsəl üçün. O da mənə sevdiyim fotolardan biridir. Bizim tanınmış bir memar var, Elçin bəy, Elçin Əliyev. Onun babasıydı, o öz səhifəsində paylaşmışdı. Mən də çox xoşuma gəldi, maraqlı şəkil idi. Göstərdim, misal, onu da öyrəndim. Kimin
15-ci ilə təsadüf edir. Dilqəmlə tanış olanlara Dilqəm Əhmədinə. Tarix tədqiqatçısı. O, Azərbaycan Cümhuriyyət dövrünü tədqiq edir. Və məndə çox böyük sevgi yarandı. Həmçinin onun özünə də mən çox kömək edirəm. Ona kömək edir, bir çox şeyi kəşf elədim ki, yəni, filan ildə filan hadisə olub, filan şeylər olub, bir çox şeylər həyata keçirilib, sıfırdan Respublika qurulub, bu quruluşda nələr əhəmiyyətli olub, adamların ideyaları nədir. Sonra başladım artıq o dövrün fotolarını rəngləməyə. Ondan da elə bir çoxunda Dilqəm mənə vermişdi. Sən onun kitabları olub ki, kömək eləmişəm, hal-hazırda Çapar jurnalında kömək eləyirəm. Cümhuriyyət dövrünə aid tapdığım bütün fotolar internetdəndir. Yəni, məndə heç bir fotonun özü yoxdur və yaxud da heç bir nüsxəsi yoxdur. Mən, nüsxəsi var, daha doğrusu digital nüsxələrdir. Bunların da ölçüləri orijinal ölçüdə deyil, çox kiçik ölçüdədir. Əlbəttə, çox sevinərdim ki, bu fotoları daha böyük ölçüdə tapa bilsəydim. Rəngləyən müddətdə çalışıram ki, məsələn, müəyyən məqalələri oxuyum. Ümumiyyətlə, həmin dövrdə gedən proseslərə baxım ki, nə proseslər gedib. Və onları biraz yaddaşımda film kimi canlandırım. Ki, filan kəs gəldi, filan iclas keçirildi. Məsələn, bu yaxında da gözəl əslində bir sənədli, yarı sənədli, yarı biraz bədii film kimi çəkilmişdi, sonuncu iclas. O da yetər qədər maraqlı idi. Sonradan da bəzi fikirlər mənə aidin oldu. Belə məqalələri oxuyuram, məsələn, Dilqəmin paylaşdığıdır, Ədalət bəyin, Tahirzadənin, alimimizin yetər qədər bu işdə tədqiqatlar olub, onları oxuyuram. Və bunları oxuduqca ağzıma biraz çalışıram, təxəyyülümə canlandırım və düşünürəm ki, bu canlandırmalar fotoların rənglənməsində köməkliyi göstərir mütləq. Azərbaycan müstəqilliyi qazandığı dövrlərdə Ramiz Abutalıbov, məsəl üçün, gedib Parisdə, səhvimiz Türkiyə arxivlərində bir xeyli Azərbaycan Cümhuriyyətinə aid fotoları, sənədləri aşkar eləyib, gətirib. Sonra Ədalət bəy bayaq deyim kimi, Tahirzadə bir çox fotolar. Yəni, mən deyədim, bəlkə də o dövrün ən böyük arxivi ondadır. O hətta 2 il əvvəl, yoxsa 1 il əvvəl öz arxivini rəqəmsal verdiyim formada ya əl yazmalar institutuna verdi, ya da Elmlər Akademiyasına səhv edə bilərəm, yəni bağışlar belə deyək. Yəni, bu sahədə onlar çox böyük işlə görürlər və son illərdə Dilqəm Əhməddir ki, gənc nəfəsdir, enerjisi, yəni sadaladıq, həm digər şəxslər artıq yaşlaşıblar, onlar da tədqiqatda təbii ki, davam edir, kitablar yazdılar onlar hər il, amma Dilqəm ində hal-hazırda səfərlər edir, daha çox Türkiyədə axtarır, gedir, köhnə bukinistləri gəzir və baxır ki, haradan Azərbaycana aid o dövrün fotolarıdır, sənədləridir, məktublarıdır, tapır çıxardır. Təbii ki, mən də bir neçə dəfə öz profilimdə də elanlar vermişəm. Ona bu işdə vəsait lazımdır. Mən çox təəssüf edirəm ki, onu ya bir qurum olsun, ya dövlət olsun, maddi tərəfdən dəstək verən yoxdur. Yəni, kim nə eləyirsə onu fərdi, özəl şəxslər edir, ya xarici, yəni Azərbaycanlardır, ya da buradakılar bank hesabına köçürmə eləyirlər. Amma bu azdır da, yəni, alınacaq hələ çox şeylər var, çox arxivlərdən çox sənədlər almaq olur, özü də deyir, məsəl üçün. Deyir, heç olmasa bir 5.000-6.000 dollar civarında bir şey lazımdır ki, hal-hazırda üzvdə olan bilinən sənədlər var və onları almaq olar. Bu işdə istəyərdim ki, ona dəstək olsunlar, hər hansı bir şirkətlər bunu bəlkə də sosial məsuliyyət olaraq öz üzərlərini götürə bilərlər. Dövlət bu işə dəstək olsaydı ona, çox əla olardı. Həmin dövrə aid fotoları rənglədikdə xüsusi bir, görünməyən bir şey üzə çıxmır. Amma onu deyim ki, o fotolar rəngləndikdə daha canlı, daha fərqli hisslər yaşadan bir görüntü alınır. Yəni, Ağara fotoya baxdıqda biz əsasən görürük ki, bu tarixi fotodur, 100 il öncə çəkilmiş bir fotodur, əhəmiyyətli bir fotodur. Bu bizə həm də ləzzət edir. Amma ki, biz bunun rənglənmiş versiyasına baxdıqda artıq biz bu fotonu tamam başqa bir gözlə görürük.
Biz artık bu fotodan tamam başka hisler alırıq. Bəzən medallar da araştıra bilirsən, üzə çıxa bilir. Ama ağqara fotolarda daha çox, mesela bu küçə fotosu, küçə şəkillənən fotodur və yaxud da hansısa qrup şəklidir, harcısa çəkilmiş. Orada onu rəngləyərkən görürsən, nəsə bir detal üzə çıxardır sən, nə bilim, maraqlı bir rəsm əsər ola bilər divarda. Nə bilim, məsələn, bir maraqlı bir foto var. Bu, səhv eləmirəmsə, 19-cu ilə təsadüf edir. Hazır ki, Əl Yazmalar İnstitutu Hüseyin Cavid Muzeyi qabağında deməli, bu Milli Məclis, o vaxtın Milli Məclisi nümayəndələri, belə deyim, düzülüblər. Bəlkə bir 30-40 nəfər düzülüblər və orada səhnənin qabağında da bir tülküdür, bir şeydir, bilinmir nədir. Məsələn, o detal məsələn çox maraqlıydı. Cümhuriyyət dövrü düzü daha çox maraqlıdır. Çünki bizə, nə qədər bizə yaxınlaşırıq, biz rəngləri daha aydın şeylə bilir. Amma bir də var ki, 1800-ün sonunun fotosunu rəngləyirsən və fikirləksən, aydın, bu nə rəng ola bilər? Çünki həqiqətən, istənilən adamdan soruşsan, o dövr bizə çox monoton gəlir. Çünki hər şeyi o dövrdən biz ağ-qara qəbul eləmişik. Və onu rəngli təsəvvür eləmək üçün bir xeyli müddət adam gəlib canlandırsın, təsəvvür eləsin, biraz araşdırsın. Yəni, amma hələ ki, davam edir də, yəqin ki, çalışacaq ümumiyyətlə, Tural da davam elətdirir, mən də elətdirirəm. Çalışıram ki, onun biznesinə girişməyim. Çünki o, bu işə sırf o rəngləmə işi olaraq baxır və mən yəqin ki, bir müddətdən sonra artıq bu işlə məşğul olmayacaqam. Başqa şeylər yönələcəyəm. Bu da bir müvəqqəti xarakter daşıyan layihədir. Gələcəkdə Cümhuriyyət dövrü ilə bağlı hələ ki, ağlımda heç bir xüsusi bir layihə yoxdur. Amma ki, Rəsul Həsənin bu dövrlə bağlı çox maraqlı, çox dəyərli rənglənmə və restorasiya işləri var. Düşünürəm ki, gələcəkdə onunla bir yerdə çox maraqlı proyektlərimiz ola bilər. Mənə elə gəlir ki, həm onun, həm də mənim bu sahədəki fərqli bacarıqlarımız bir yerdə birləşsə, çox maraqlı nəticə alına bilər. Fotoları rəngləməkdə davam edirəm, hələ də rənglər gedir. Çünki yeni texnologiyalar çıxır və onların, demək olar, hər fotoda çalışıram nəsə təzə çıxmış bir texnologiyadan istifadə edeyim. Mənə bu işin daha çox sırf texnologiya tərəfi maraqlıdır ki, fotonu maksimum necə düzəltmək olar. Çünki bəzi fotolar var ki, həqiqətən ələ gəlmir. Məsələn, birini bu yaxında paylaşdım, Gəncə üsyanından, 1920-ci ildə olmuş Gəncə üsyanından bolşeviklərə qarşı bir foto var. Bunlar, deməli, Dövlət Təhlükəsizlik Xidmətinin arxivindədir fotolar. Çox maraqlı fotolardır. Yəni, onun hal-hazırda əldə olanı, yəni, bilməyəm, arxivdə də o vəziyyətdədir, yəqin ki, bəlkə də o vəziyyətdədir, yoxsa daha yaxşısı var. Yəni, o fotonun keyfiyyəti çox bərbatdır. Mən istəyərdim, texnologiyadan istifadə edib, o maksimum düzəldim. Xüsusən də bu hansı fotolardadır? Qəzetdə çap olunmuş nə vaxtsa və sonradan skan olunmuş fotolardır ki, o fotolarda məsələn nöqtələr var, ya xəttlər var. Çap eləyəndə bu nöqtələr düşə bilir. Onları təmizləmək mənim üçün hal-hazırda ən başlıca. Mənə elə gəlir ki, mən hələ təzə başladığım üçün insanlar hələ işlərimi inanmıram ki, görənlər çox olsun. Hələ təzə başlamışam. Düzdür, bu sonuncu rənglədiyim Rəsulzadənin fotosu tamam başqa bir reaksiya qazandı. Amma ki, ümumilikdə mənə elə gəlir ki, mən sırf Cümhuriyyət dövrünə aid fotoları rənglənmədiyim üçün, ümumilikdə bütün tarixi fotolara yer verdiyim üçün sırf həmin dövrün şəxsənini rənglədiyim zaman xüsusi bir diqqət görmürəm. Yəni, insanlar ümumi olaraq işlərimə diqqət göstərirlər. Sırf bu dövrə aid rənglədiyim fotoya görə xüsusi diqqət yəni görməmişəm.